Ağası mən, son vaxtlar Avropada yaşayan soydaşlarımıza qarşı ölkədən müəyyən təzyiqlər var. Müxalifətdən isə lazımlıca dəstək gəlmir. Bu barədə nə deyə bilərsiniz? Ümumiyyətlə, Avropada yaşayan soydaşlarımızın qarşı daha çox kampaniyalı belə deyərdim. Aparan Azərbaycan hökumətidir, Azərbaycan hakimiyyətidir və Azərbaycanda bu yeni yaranmış real adlanan televiziyanın rəhbəridir. Biz təbii ki, bu seçki öncəsi Yeni Azərbaycan Partiyasının icra katibinin müavini Siyavuş Novruzov böyük bir məqalə ilə çıxış etmişdi. Məqalədə də var ki, biz söyüş siyasətinə qarşıyıq, biz söymürük. Heç kəs müxalifət liderlərindən bu günə qədər söyülməyib, təhqir olunmayıb və s. Amma indi məsələyə belə baxın, hakimiyyətin belə deyərdim, taktikası Siyavuş Novruzovun yazdığı böyük bir məqalədən də görsənir. Bunlar rəsmi olaraq özləri kimisə aşağılamır, kimisə şərəf ləyaqətini təhqir etmir, amma öz belə deyərdim də əlaltıları vasitəsilə, konkret olaraq Real TV və Real TV-nin rəhbəri Şahin vasitəsilə Azərbaycanın mühacirətdə olan müxalif nümayəndələrini, müxalif fikirli insanlarını söydürməklə, təhqir etdirməklə məşğuldular. Bir tərəfindən deyirlər ki, Azərbaycan siyasətində söyüş gətirməyir. Mən son dövrdə ümumiyyətlə mühacirətdə olan hansısa bir müxalif fərqçinin, hansısa bir müxalif fəalın kimisə söydüyü bir halın şahidi olmamışam. Məndə belə bir rəy yaranıb ki, məsələ Real TV Azərbaycan müxalifətini söyməkdən ötəri, Azərbaycanda müxalif camiyənin nümayəndələrini təhqir etmək, ləyaqətini, şəxsiyyətini alçaltmaqdan ötəri açılmış bir projedir, bir layihədir. Müxalifətdən olan susqunluq da təbii ki, məni üzür və hətta müxalifətdən olan bir çox tanınmış simanın, konkret desək, ana müxalifət iddiasında bulunan Mutlat Başqanı Arif Acının Şahinin müdafiəsinə hesablanmış status paylaşması da şəxsi tərəfindən də və partiyamızın üzvləri tərəfindən də şiddətlə qınanılır. Bu bizim üçün belə bir rəy yaranır ki, hörmətli Arif bəy öz tələbə yoldaşını nəyin bahasına olursa olsun müdafiə etməklə məşğuldur. Yəni, müdafiə etmək həqiqət tutur. Ona görə bizim partiyanın üzvləri də o bəyək müsahibədən qabaqçı məsələlərdə sizə soruşduruz. Onunla bağlıdır, mənim şəxsim övgünlə bağlı deyil. Amma məsələyə başqa tərəfdən baxsaq, son dövrlər müəyyən yumuşalmaların Müsvat Partiyasında, yəni yumuşalmaların olduğu göz önündədir. Amma bu, onların tabii ki daxili işidir, daxili bir partiyadır, öz müstəqil fəaliyyətlərini göstərirlər. Taktikalardır, strategiyalardır, düzünü özləri və partiyanın üzvləri bilə bilər. O barədə geniş şərh vermək istəmərəm. Amma yenə deyirəm, Arif bəyin tələbə yoldaşını şəxsi münasibətlər zəmində müdafiə etməsi bir də mənalı olaraq qınanır. Əksinə, cəmiyyət müxalifət liderindən söyüş efirdə 18 plus çıxışlarını edən bir şahinə cavab gözləmək əvəzinə dolayısıyla onun müdafiə olunmasını həzm edə bilməz. Orada işlənən ifadələr nə Orduxana, nə İmin Milliyə, nə digərlərinə təkcə aid deyil. O, şu ümumilikdə camiyyə aiddir. Və camiyyədən də camiyyənin rəhbərləri, müxalif camiyyədə olan liderlər lazımı səviyyədə cavab verməyə bacarmalıdır. Bildirdiniz ki, müsabiqədən müəyyən yumuşalmalar hiss olunur. Bəs sizin partiya necə? Hansı istiqamət təhrik edir? Çünki bir müddət öncə siz də nümayişlər keçirdiniz şəhərin mərkəzində. Artıq bir sakitlik var sizin partiyada. Əslində, təkcə bizim partiyada deyil sakitlik. Nəzərə alın ki, aprel ayından etibarən nəinki bizdə, ümumiyyətlə müxalifət camiyyəsində bir süslük var. Mitinglər dayandırıldı. Mübarizə daha çox digər partiyalarda da təşkilatlanma işlərinin görülməsi ilə bağlıdır. İndi siz də Azərbaycanda yaşayırsınız, biz də Azərbaycanda yaşayırıq. Azərbaycanda bütün siyasi proseslər ölü nöqtədədir. Bu ölü nöqtədə də xüsusi aksiyaların, xüsusi tədbirlərin, yəni əlamətlər hesab olunma biləcək dəyişikliklərə gətirib çıxartmayacağını mən düşünürəm. Biz hesab edirik ki, artıq üzü yaya gedir. Bu ay Cümhuriyyətin 100 illiyidir. Cümhuriyyətin 100 illiyi ilə bağlı tədbirlərimiz var bizim, onu hazırlaşırıq. Novxanada böyük bir tədbir keçirməyə nəzərə tutmuşuq. Həmçinin qarşıdakı yay aylarında da sadəcə təşkilatlanmaq, üzü payizə hazır olmaq. Bildiyiniz kimi müəyyən şayələr gəzir, müəyyən informasiyalar da var hakimiyyət daxilindən ki, üzü payizə Azərbaycan yeni bir növbədən kənar seçkini yaşayacaqdır.
Və biz hesab edirik ki, digər partiyalar deyə bilmərəm, Gələcək Azərbaycan Partiyası növbədən kənar seçkiyə, belə deyərdim, qəfil yaxlanmaq istəmir. Biz təşkilatlanmağı və qarşıdan gələn, ehtimal olunan növbədən kənar partiyaların seçkilərinə də partiya daxilində hazırlıq işləri ilə məşğuluq hal-hazırda. Adətən müxalifət liderləri, ümumiyyətlə müxalifət partiyanın müəyyən vədlər verilir və onlar da öz, belə deyək, fəaliyyətini bir qədər sakit tərzdə aparır. Və eyni zamanda bildirdiniz ki, növbədən kənar parlament seçkiləri. Düşünmək olarmı ki, artıq sizə də parlamentdən mandat veriləcək deyə bir vədlər olunub və siz də nümayişləri saxlamışsınız? Biz qətiyyən nə mandat, yəni belə deyərdim də, bu günə qədər Azərbaycanda adətən belə formalaşıb ki, kimsə kimdənsə nəyisə gözləyib. Biz kimsə hədiyyəsini gözləmirik, biz haqq etdiyimizi almaqda israrlıyıq. Və hesab edirəm ki, Azərbaycanda azad və şəffaf demokratik seçki keçirilərsə, 125 dairənin 90-ında Azərbaycan demokratik düşərgəsinin nümayəndələrinin seçkiləri halalca qazanmaq gücləri və potensialları var. Ola bilər ki, müəyyən siyasi partiyalarda, müəyyən cəmiyyədə olan insanlarda elə bir rəy var ki, son referendumdan parlamentin səlahiyyətləri tamamilə məhdudlaşdırıldı və səlahiyyətləri məhdudlaşdırılmış bir parlamentdə parlamentdə təmsil olunmaq, parlamentdə buraxılmaq kimi ümidlərə qapanmalar ola bilər və mən hesab edirəm ki, bu ümidlər yersizdir. Azərbaycan müxalifəti təşkilatlanmalıdır, haqqı olanı savaşaraq hüquq müstəvisində almağı bacarmalıdır. Gələcək Azərbaycan Partiyası sövdələşməyə geçsəydi, Gələcək Azərbaycan Partiyasının dövlət qeydiyyatı məsələsi həll olunardı, yəni ilkin olaraq. Gələcək problemi həll olunardı, Gələcək Azərbaycan Partiyasının fəaliyyətində yaranmış digər hüquqi problemlər aradan qalxardı. Biz sadəcə, yenə deyirəm, indi bayram əhval ruhiyyəsində Cümhuriyyətimizin, Rəsulzadənin qurduğu Cümhuriyyətin 100 illiyi idi və bu 100 illik ərəfəsində biz qarşıdan da mərhum prezident Əbülfəz İlçibəyin 80 illik yubileyi gəlir. Biz bu tədbirlərə hazırlaşırıq, təşkil edirəm və qarşıdakı aylarda da, yəni 3 sentyabra qədər şiddətli, mütəşəkkil qaydada təşkilatlanmağı özümüzə hədəf seçmişik. Ölkə siyasətində daha çox söz sahib olub, 24 ildir, 25 ildir cəmiyyəti uğursuzluğa aparan siyasi partiyalardan cəmiyyəti xilas etməyi düşünmüşük, hədəfləmişik. Və hədəflərimizə də doğru irəliləməkdə belə deyəndə qətiyyik. Ermənistanın yeni baş naziri Paşinyan bildirib ki, Azərbaycanın zəif dövlət kimi qələmə verir. Və əslində, bu onun verdiyi bu mesaj Azərbaycanın zəif olmağını bildirmək deyil, burada digər məsələlər var. Sizcə, əslində o nə demək istəyir? Hansı mesaj vermək istəyir? Mən bu məsələni dəqiqləşdirdim. Biz partiya olaraq bu məsələyə rəsmi münasibət bildirmək istəyirdik. Mən dəqiqləşdirdiyim və digər yoldaşların dəqiqləşdirmə apardığı bir müddətcə bizə məlum oldu ki, o belə bir ifadə işlətməyib. Hətta işlətmiş olsaydı belə nə demək istədiyini şərh etsək, yəni etməyib belə bir çıxış. Etmədiyi bir çıxış amma şərh etmək istəsək, Azərbaycan hakimiyyətinin, yəni belə deyərdim, mən bunu Azərbaycan xalqının üzərinə götürmürəm, Azərbaycan xalqı qəhrəman xalqdır. 88-ci, 89-cu, 90-cu, 91-ci, 92-ci illərdə dünyada ilin xalqı seçilmiş, 5 il davamlı olaraq ilin xalqı seçilmiş bir xalqdır. Qarabağ müharibəsində 70-80 minə yaxın şəhid vermiş, qanı bahasına öz torpaqlarını qorumuş bir xalqdır. Azərbaycan xalqını, yəni Paşinyanın dediyi ifadələri Azərbaycan xalqına mən şamil etmirəm. Hətta o elə belə çıxış etmiş olsaydı belə, O ifadələri mən erməni xalqına daha yaxın bilirəm. Çünki Azərbaycan xalqı 1-ci Qarabağ savaşında tək mərdanə savaş aparıb, hansısa bir super gücün, hansısa bir super devlətin himayəsi altında girmədən müharibə aparır, şanlı da şəhidlərimiz olub. Təəssüflər ki, xəyanətlər nəticəsində Azərbaycan ərazisinin 20%-ni itirib, 80% ilə bugünkü dövlətimiz sərhədləri 80%-dən nəzarət etməyə imkan verir. Mən Paşinyanın o tip ifadələrini provokasiya kimi, yəni etmiş olsaydı belə dəyərləndirərdim və hesab edirəm ki, Paşinyanın işlədə biləcəyi bu tip ifadələrə ölkə rəhbərliyi səviyyəsində cavab verilməlidir və Azərbaycan xalqının, Azərbaycan dövlətinin səbri
hakimiyyətinin dur deyiləsi bir zamanda çoxdan keçibdi. Azərbaycan hakimiyyəti 25 illik göstərdiyi, belə deyərdim, yumuşaq yürütdüyü siyasəti dayandırmalı, bütün danışıqlar prosesindən çıxmalı, bir mənalı olaraq hərbi əməliyyatlara start verməlidir. Dağlıq Qarabağın azadlığı yalnız və yalnız hərbi əməliyyatlardan keçir. Bunu bir dəfəli dərk etmək lazımdır. Hesab edirəm ki, partiya olaraq, ATƏT, digər beynəlxalq qurumlara zaman tanınmalı, 1-2 il vaxt verilməli və açıq şəkildə də, rəsmi şəkildə də ifadə edilməlidir. Əgər Dağlıq Qarabağ problemi danışıqlar yolu ilə 2 il ərzində və yaxud da 1 il ərzində və yaxud da 3 il ərzində həll edilməsə, Azərbaycan tərəfi danışıqlar masasından çıxacaq. Danışıqlar masasından çıxacaq və öz torpaqlarını haqq etdiyi səviyyədə alacaq. Bu qədər. Təşəkkür edirəm. Buyurun.